qabaqda BMP-lərdir. Bir gün ora da gedib baxacaqsınız. Orda bu BMP, BMP çox görürük ki, yarallarımız var. Sürəti artırıb Ermənlərin içində bu Ermənlər məhəlləsi olan yer. Baxıram bir fortu bir fortu var. Bu bir 88. Haşinlar göz baba, zor ay kaldı. Burada bir təkərlə də bu doğru. Bu təkərlə. Çəşiyə sizi mayor öldürür. Bu Həbib BBP üçün dolu yetimli növləli BBP yaşıyırsınız orta baxışdır. Bu batalyon qabağını hərəkət etdirdiniz. Bax biz razvet skuadrucu gəldi. Həbib BBP-də devleri vurularla devre yakmaya başladılar. Bu zaman etçbaş qrupu bir nəfəri diri tutubla qalansa, ömdəpdə yanmışdı. Həmin diri tutulsaq, mehman bağını burda ağacı dibindən yerə ağaca bağlamış və onu yandırmışdılar. O da yandırma yandırma formatıdakı libali kaskadı onun başının üstündən atıb salyerkələrə doldurup kaskaya deşi açmışdılar kaskır sonra ona oturulupla kaska yavaş yavaş onlar başka damcılar. Ammi Salyerker. Orda o axıra qədər deməli Salyerker Saragaza o də yorulmuş. Yarandan sonra da onu streslə bir də çöre, bir də bir parça da qarp soyurlar. Bu da ona bildirir ki onlar bizə də və istəyirsiniz bizdə beherbaçlığımız həmişə belə olacaq. Bu da bizim çəşqaz zövqlü taleyidir. Bu növbəti növbəti Lənkəran batalyonu da ilə batalyonda yürü. Hər şeylə mövcud təqribən elə başlayır. 820 nömrəli Tacıstanov adına diviziyada onun bir batalyonu hal-hazırda e, burada yerləşir. Kaçapet dağında ən hündür zirvədədir. Məkanımız. Bu zirvədə Ermənin güclü mövqeyi olub ayın 6-sından, Tərtərdən başlayan vuruşdan 6-dan belə e, istirahət eləməyən qürrətli balalarımız ordan bura-bura Erməni ekstremistlərin gəlib çıxdılar Qəsar Dağına. Əsas mövqe bütün kəndlərdə, bütün dağlarda, bir hey də Qəsarət Dağında. Mənə kimi buranın Əzizlanov adında 820 nömrəli komandir, zəmkomandir deyilsə. Fəriddin bəhədulovun çox qeyrətli və cəsarətli oğuludur. Qasapet oğrunda vuruşda qəhrəmancasına Allah çölür. Qasapet el bizə çox uyandırdı. Çünki üç perdimiz bir tangımız partladı qağların birində də qardaşım İman mexanik yanda tamam Fəhrədin bəy ona kömək edəndə özü də yanıb qara məndəsini almışdı. Hal hazırda Lənkəranın Xəzəralı məscəbüzü biriminindən belə divizyonun batalyonu 18 yaşlı gənclərdən və 80 e, nəfər cəng üzrəni varaq patalı. Bunların hər bir atdığı addım vətən deməkdir. Hər bir nəfəsi də vətən deməkdir. Onlar vətənin hər bir torpaq bu üçün öz qanlarını əsəcəmlər. Qazapət dağının həqiqətən böyük bir mövqeyə olduğuna görə biz başqa yerlərdə hücum çəkə bilmərik ona görə bizim Ağazaqanlıdan 820-lərdən birinci batalyonu böyük bir kuzənin e, ikinci Qasvet dağının birinci hücumunu Ermənilər təsfir etdi. İkinci hücumum dörd tərəfdən Erməniləri məğlup Qasvet dağınaələ keçib burda çox qürrətli ballarımız var. Hər oğulun öz qiyməti var. Bir oğlu yetişdirmək olmaz, birini itirə bilməz. Vatan hamımız üçün əziz. Anamız torpağımızdır, torpağımız anamız, biz görə bilərik. Həqiqətən mən çuquyla yavrusunu keçidən çör. İnanırsınız ki, ki olar? Hər damcı torpağa görə vuruşurlar ki Onlar bilirlər ki, burada olan hamı tayna balalarıdır. Hamı çasu balalarıdır. Yoxdur içimizdə belə bir oğul ki, deməsin. Torpaq bizimdir, amma kışqırır bilər. Torpaq bizimdir, biz də torpağı qoruyuruq. Heç yer heyəli olması idi, Lənkərandan bura gəlməz elər bu uşaqlar yerin köznə könülləri də bu çərçivə dediyiniz kimi. Açıq, açıq deyim ki, Lənkəran da hələ ağlı ilə dalğını çəkib, hamı gəlmək istəyir bu uşaqlar. 3-cü illərin çərçivəsində çox gödərtli gələnmişik. Zərir də gəlmişik. Bu dəyərlərlə var içimizlə, var içimizlə biz bu tərifə gəlmişdik. Büləngran uşaqları komandası ilə bir yerdə əlimizdən gəyəni eləmişük. Evet, Mən əminəm ki, eləcüy ya bundan sonra da lazım canımızdan gəlsə yolumuzun bütün hamımızın kəsəcüy. Çünki bu Qazabay dağına cin beblə biz itki vermişük. Beblə biz təhlükə vermişük. Hamızın ləyin səbəsinə illik Bizdə o birlik inandırım bu təhrə gələndən başqa üzr olub. Bilir. Hamısı bilir ki, dilənkəran bətəranın nə də ruhla döyüşüb. Allah haqqı bizim uşaqlar sağ olsun. Yenə bizim bu ürəyi, nə deyirlər, möhkəmlik qoy həmişə olsun. Bundan sonra da belə davam eləsin. Allah qoysa biz axırıncı nəfəsimizi ankəmlə ola. Oncent ne qədər döyüşmək gərəkdir. Bəli, axircə damcı-damcı qorpağımızı dəyməyəmlə, da alıb bundan sonra mövqelərimizi qranista qurub poqranıncı zona yaratma və Azərbaycanın azadlığı, Azərbaycan suveren bir respublika olması tərz təmin etmək.